Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Tərtər işi ilə bağlı 19 nəfərə bəraət hökmü çıxarılıb. Məlumatı Baş Prokurorluğun mətbuat xidməti yayıb. Məlumatda deyilir ki, əvvəllər istintaq aparılmaqla məhkəməyə göndərilmiş 3 cinayət işi üzrə dövlətə xəyanət və digər maddələrlə təqsirli bilinərək məhkum olunmuş ümumilikdə 19 şəxs barəsində olan məhkəmə qərarlarına prokurorluğun müraciəti əsasında yeni açılmış hallarla əlaqədar Azərbaycan Respublikasının Ali Məhkəməsinin plenumunda yenidən baxılmış və həmin qərarlar ləğv edilərək müvafiq məhkəmələrə qaytarılmışdır. Bundan sonra müvafiq məhkəmələr tərəfindən həmin işlər üzrə qərarlar ləğv edilərək ibtidai araşdırmaya, prosessual rəhbərliyi həyata keçirən prokurorluğa qaytarılmışdır. Əlavə istintaq zamanı cinayət təqibi ilə bağlı bütün hallar hər tərəfli tam və obyektiv araşdırılmış və qeyd olunan şəxslərin dövlətə xəyanət ittihamı üzrə təqsirləri sübuta yetirilmədiyindən cinayət təqibinə bəraət verici əsaslarla o cümlədən onlardan 10 şəxs barəsində digər epizodlar üzrə olan cinayət təqibinə bəraət verici olmayan əsaslarla xitam verilməsi haqda qərarlar qəbul edilmiş və barələrində seçilmiş həbs qədimkan tədbiri ləğv edilməklə azadlığa buraxılmışdır. Azadlığa buraxılan şəxslər bunlardır. Baş leytenant Zeydullayev Sultan Ramazanoviç, baş leytenant Əhmədov Faiq Əlibəyoğlu, leytenant Əliyev Nasif Mehmanoğlu, leytenant Orucov Rauf Rəşidoğlu, leytenant Rəhimov Atabəy Müqabiloğlu, Gizir Adilzadə Emin Qaydiroğlu, Gizir Qasımov Məcid Kəmaloğlu, Mahi Mehdiyev Mirpaşa Zahidoğlu, Mahi Əhmədli Müşfiq Seymuroğlu, Mahi Quliyev Əlizamin Ələmdaroğlu, Əskər İbrahimli Turan Marifov oğlu, Gizir Rızaev Nicat Qabiloğlu, Gizir Babayev Orxan Nərimanoğlu, Mahi Quluzadə Altay Natiqoğlu, Mahi Abdullayev Zaur Akifoğlu, Mahi Xəlilov Vəli Safxozoğlu, Mahi Ayıbov Emin Hörmətoğlu, Əskər Tarverdizadə Yalçın Əmiroğlu, Əskər Əliyev Emil Abdülnasiroğlu. Eyni zamanda istintaqla mərhum Hüseynov Mehman Telmanoğlu və Ağazadə Elxan Kəmaləddin oğlu ilə əlaqədar bütün xüsusiyyətlər tam hər tərəfli və obyektiv araşdırılaraq onların təqsirləri sübuta yetirilmədiyindən barələrindəki cinayət təqibinə bəraət verici əsaslarla xitam verilməsi haqda qərar qəbul edilib. Daha bir Azərbaycan əskəri odlu silahdan atəş açmaqla özünə qəsd edib, məlumatı Müdafiə Nazirliyi yayıb. Nazirliyin yaydığı məlumatda deyilir ki, hadisə dekabrın 5-də baş verib. Əskər Əzməmədov Nahid Mahiroğlu odlu silahdan atəş açaraq özünü öldürüb. Daxil olmuş məlumat əsasında Kəlbəcər Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülüb, izahatlar alınıb və digər hərəkətlər icra edilib. Fakt üzrə Kəlbəcər Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertizalar təyin edilib və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələbinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaq. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun ailə üzvlərinə məxsus olan Günaydın restoranı Paşa Holdingin tərkibinə daxil edilib. Yeni Avazın məlumatına görə Xətai prospektdə ev 51 ünvanda yerləşən Günaydın restoranı 2012-ci ildən fəaliyyət göstərir. Restoran Türkiyənin eyni adlı restoranlar şəbəkəsinin franchayzi kimi fəaliyyət göstərir. Bu barədə məlumat Kəmaləddin Heydarovun ailə üzvlərinə məxsus olan Gilan Holdingin rəsmi web saytında yer alıb. Məlumat üçün deyək ki, Gilan Holding Kəmaləddin Heydarovun oğlanları Tali və Nijat Heydarovlar rəhbərlik edirlər. Tali Heydarov LinkedIn sosial şəbəkə hesabında onun hal-hazırda Gilan Holdingin idarə heyətinin sədri olduğu qeyd olunub. Günaydın restoranın adı isə artıq Paşa Holdingə məxsus rəsmi web saytda əlavə edilib. Paşa Holding ilə eyni hüquq ünvanda Neftçilər prospekti 153-də qeydiyyatda olan Bakı Boulevard Günaydın MMC-nin qanuni təmsilçisi Zafer Zəncir eyni zamanda Xətai prospekti ev 51 ünvanında qeydiyyatda olan Bakı Günaydın MMC-nin qanuni təmsilçisidir.
Dövlət Təhlükəsizlik Xidməti Naxçıvanda yoxlamaları davam etdirir. Növbəti yoxlama isə Naxçıvan Semit Zavodunda aparılıb. Adının açıqlamasını istəməyən mənbənin verdiyi məlumata görə zavod öz istehsalının təxminən 50%-ını uzun illərdir ki, gizlədərək vergidən yayınıb. Mənbə bildirib ki, rəsmi qeydiyyata alınmayan məhsullar qaçaqmalçılıq yolu ilə İran və Türkiyəyə keçirilib, oradan isə başqa ölkələrə. Məhsullar Sədərək, Cufa və Şah taxtı gömrük məntəqələrindən Türkiyə və İrana qara yolla keçirilib. Rəsmi rəqəmlərə görə zavodun illik istehsal gücü 400 min tondur. Əslində isə bundan 2 dəfə artıq istehsal edir deyə mənbə bildirib. O deyib ki, hər il təxminən 500 000 tona yaxın məhsul qara yolla satılıb. Bu yolla rəhbərlik həm qazancını Bakıdan gizlədib, həm də vergidən yayınıb. Məlumatlara görə zavod artıq fəaliyyətini dayandırıb. Xatırladaq ki, Naxçıvan Semit Zavodu MMC Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Dalıbovun ailə üzvlərinə aid olduğu iddia edilən Gəmi Qaya Holdingə məxsusdur. Prezident İlham Əliyev Şuşa şəhərinin 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycan Respublikası Nazirlər Kabineti Şuşa şəhərinin 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi ilə bağlı tədbirlər planı hazırlayıb həyata keçirməlidir. Xatırladaq ki, 2022-ci il martın 31-də Türkiyə Respublikasının Bursa şəhərində Türksoya üzv ölkələrin Mədəniyyət Nazirlərinin Daimi Şurasının növbədən kənar iclasında Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edilmişdi. İranda təxribat törətmək istəyən 12 nəfər saxlanılıb. Məlumatı İslam İnqilabı Keşikçiləri Korpusu yayıb. Korpusun verdiyi məlumata görə, İranda 12 nəfər ölkənin milli təhlükəsizliyini pozmaqda və xarici ölkədən dəstək almaqda şübhəli bilinərək həbs ediliblər. Saxlananlar Almaniya və Hollandiyadan olan şəxslər tərəfindən dəstəklənən dağıdıcı fəaliyyətlər həyata keçirməyə cəhd ediblər. İran hərbiçilərinin verdiyi məlumata görə, şəbəkə üzvləri silahların hazırlanmasında iştirak etmiş, təxribat törətmək niyyətində olublar. Lakin planlarını həyata keçirə bilməyiblər. Bu arada İran eyni zamanda həftələrdir ki, davam edən etirazlar zamanı həbs edilmiş 1200 nəfəri sərbəst buraxıb. İran məhkəmə sisteminin rəhbəri Qulam Hüseyn Muhsəni Ejeninin əmri ilə bu qərar verilib. Ədliyyə Nazirliyinin sözçüsü Məhsus Sitayiş isə bildirib ki, etirazlar zamanı 200-dən çox adam ölüb. Məsic üzvü Ruhullah Acmiyani ilə bağlı isə 5 nəfər edam cəzasına məhkum edilib. Həmin iş üzrə 11 nəfər uzun müddətdir ki, həbsdədir onlar arasında yeni yetmələr də var. Türkiyə Müdafiə Nazirliyinin verdiyi məlumata görə Türk Ulduzları komandasına aid F-5 tipli təyyarə qəzaya uğrayıb. Xoşbəxtlikdən pilot sağ qalıb. Müdafiə Nazirliyinin verdiyi məlumata görə təyyarə Konya'da quş sürüsü ilə toquşub, nəticədə qəzaya uğrayıb və mühərriklər dayanıb. Pilot katapult edərək sağ qalıb və hazırda müalicəsi davam etdirilir. Və sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə, dekabrın 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir yağış yağacaq. Şimal-şərq küləyi əsəcək, havanın temperaturu Bakıda və yarımadada gecə 1-3, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 772 mm civəsunu təşkil edəcək. Nisbi rütubət isə 75-85% olacaq. Azərbaycanın rayonlarında da hava yağıntı keçəcək. Dağlıq və dağətəyə rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv xarakter daşıyacaq, bəzi yerlərdə arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 4-7 dərəcə isti. Dağlarda gecə 8-12 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 12-16 dərəcə şaxta, gündüz 2-7 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.